Hafiz Mircəlaloğlu Paşayev 1941-ci il mayın 2-sində Bakı şəhərində anadan olmuşdu. 1963-cü ildə Azərbaycan Dövlət Universitetinin Fizika Fakültəsini bitirmişdi. 1984-cü ildə doktorluq dissertasiyasını müdafiə edərək fizika elmləri doktoru elmi dərəcəsinə layiq görülmüşdü. 1975-1976-cı illərdə İrvine şəhərində yerləşən Kaliforniya Universitetində tədqiqatlarını davam etdirmişdir. Hafiz Paşayev 1993-cü il 2006-cı illərdə Azərbaycan Respublikasının ABŞ-dakı, eyni zamanda Meksika və Kanada'da fövqəladə və səlahiyyətli səfri vəzifəsində işləmişdir. Azərbaycan Respublikası Prezidentinin 14 avqust 2006-cı il tarixli sərəncam ilə Azərbaycan Respublikası Xarici İşlər Nazirinin müavini, Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin Diplomatik Akademiyasının rektoru təyin edilmişdir.